смотри, как нас разбивали. Херсон vilayətində işğalçı Rus ordusu desantçılarının mövqeyi Ukraynalı döyüşçülər tərəfindən məhv edilib. Rus əsgərin çəkib paylaşdığı görüntülərdə düşmən hərbçilərinin yaşadığı yerin dağıdıldığı, həmçinin iki zirehli döyüş maşınının sıradan çıxarıldığı görünür. Как нас разбивали. АГСУ. Сортиру. Две БМПшки мы врубили. Вы. Да. Дерево нахуй бежит. Такая вот хуйня. Быстрее возвращайся, мы ждем тебя.